Salam hər kəsə, mən Batrika bəy. Bildiyiniz kimi mən maşını Amerikadan gətirdiyimə görə maşının yan ön şüşələrində plyonka izləri var idi. Və bu plyonka izlərini belə çıxarmaqdan ötürü müxtəlif ünvanlara müraciət elədim. Ancaq baha qiymət dediklərinə görə mən də özüm Instagramda araşdırma elədim və araşdırma etdikdə qarşıma Avtolux adında bir ünvan tapdım. Və maşını ora aparmağa qərara gəldim. Və gördüyünüz kimi Avtolux hal-hazırda Babək prospektində yerləşir. Babək prospektində yolun sağ hissəsində yerləşir. Bu heç bir reklam deyildir. Sadəcə görülən işi mənə xoşuma gəldi. Ona görə bunu paylaşmaq istərdim. Və gördüyünüz kimi arxa şüşələrdə də həmçinin o plyonkaların izləri vardı və uzun sözün qısası qardaş keçdi işə və artıq öz dərman vasitəsilə başladı yan şüşələri, həm arxa, həm ön şüşələrini silməyə və bu şüşələri sildikdən sonra artıq mən seçdiyim plyonkaların razmerini, ölçüsünü götürdükdən sonra həm arxa hissəyə, həm də ön hissəyə kəsməyə başladı. Və əsas nəyə fikir verdim? Birinci mənə salonun səliqəli saxlanmasına, yəni hər hansı bir tör-töküntü olanda qardaş özü yığırdı, özü səliqəyə salırdı, sağ olsun. Və əsasdan görülən işin nəticəsi mənim xoşuma gəldi. Əgər siz də sərfəli bir yer istəyirsinizsə, səhifəni aşağıda tag eləyəcəm, müraciət edə bilərsiniz. Bu da işin sonu.